Salam, havalar soyduğuna görə xəngəl sezonunu açıq elan edə bilərik. Bugün sizlər üçün qızarmış gürcü xəngəli hazırlayıram. Çəkilmiş malatı və quyruq qarışımının üzərinə soğan, keşniş, sarımsaq, duz, istiot, əgər varsa bulyon, yoxdursa su əlavə edib yaxşıca yoğuraq. Ətinin suyu bol olmalıdır ki, xəngəlin içərisində bulyonu da bol olsun. Üzərini örtüb yarım saat dincəldək. Xəmir üçün onun üzərinə duz və soyuq su əlavə edib bərk xəmir yoğuraq. Bişərkən xəmirin yırtılmaması üçün xəmir məhz soyuq suyla və bərk yoğurulmalıdır. Üzərini örtüb 20 dəqiqə dincəldək. Daha sonra iki hissəyə bölüb hər birini 3-4 mm qalınlığında yayaq. 14-15 cm dairələr kəsib hərəsinin içərisinə bir dolu xörək qaşığı içlikdən əlavə edək. Qeyd edim ki, içliyi hər dəfə qarışdırıb əlavə etmək lazımdır və gördüyünüz şəkildə bükək. İdeal xəngəlin 18-21 büzüyü olmalıdır. Ağzını yaxşıca sıxıb xəmirin artığını kəsək. Az orta ateşdə tam qızarana dək bişirək. Xəngəl qızarana kimi biz də kağız dəsmalı hazırlayaq. Qızarmış xəngəlləri kağız dəsmalın üzərinə yerləşdirib artıq yağını çəkək. Üzəri xırçıltılı, içərisi sulu, çox ləzzətlidir. Mən süfrəyə acıqa ilə təqdim etdim. Hazırlayacaq olan hər kəsə indidən nuş olsun.